Başlıyor. Demiyorlar ki, sənətindən, peşəsindən asılı olmayaraq bütün peşəkarlar öyrənməklə peşəkar olublar. Elə bizim verilişimizin də əsas məramı bax bundan ibarətdir, öyrətmək. Bugün verilişimizdə nədən öyrənəcəyik, siz bunu yaxın dəqiqələrdə biləcəksiniz. Sizinlə mənəm, Azər Süleymanlı. Öyrənmək istəyənlər, ekrana yaxın olun. Əziz tamaşaçılar, mən artıq fürsətdən istifadə edərək bugünkü iştirakçımızla bir-iki dəqiqə ərzində bir qədər tanış oldum və istəyirəm onu sizinlə də tanış edeyim. Tanış olun, Dəyanət Süleymanov bizim bugünkü iştirakçımızdır və o çəkilişdə iştirak etmək üçün, öyrənmək üçün Qubanın Zərdabi qəsəbəsindən paytaxt Bakıya gəlib. Necəsən? Yaxşı olasınız. Yaxşı. Necə gəldin yolu? Rahat gəldim. Problem yox idi. Bir də biz niyə ayaqda söhbət edirik ki? Siz otura bilərik. Bəli, əyləşmək yerlər var. Gedək əyləşək. Gedək əyləşək. Rəncad dayanın. Əladır. Keçək əyləşək. Dəyanət, xoş gördük bir daha. Xoş gəlmişsən Bakıya. Minnətdarım, sağ olun. Nə vaxt olmuşsan son üç dəfə Bakıda? Təxminən bir ay olar ki, Bakıda idim. Tez-tez gəlirsən? Tez-tez gəlmirəm, amma ki, bəzi işlərim var idi, Bakıya gəlmişdim mən. Çox yaxşı. Biraz özün haqqında bir məlumat ver. Mən adını, soyadını söylədim. Bugün öyrənmək üçün şimal bölgəsindən, məhz Zərdabi qəsəbəsindən gəldiyini söylədim. Biraz daha ətraflı tamaşaçılar səni tanısın bugünkü öyrənən iştirakçımıza. Adım Dəyanət, soyadım Süleymanov. Quba rayonunun Zərdabi qəsəbəsində anadan olmuşam. Elə orada da oxumuşam, böyüyüb başa çatmışam. Elə indi də orada yaşayıram. Turizmlə məşğulam, otelçilik sahəsində müəyyən qədər təcrübəm var, bəli. Amma bildiyim qədərilə montaja böyük bir həvəsim var. Bəli. Və beləcə bugün nədən öyrənəcəyik əziz tamaşaçılar, bunu da sizin diqqətinizə çatdırırıq. Bugün montaj prosesini biləcəksiniz. Təbii ki, həvəskar olaraq da bunu artıq müasir texnologiyanın verdiyi imkanlarla az-çox bir çoxları bacarır. Amma peşəkar bir şəkildə, peşəkar bir montajçının bugün dərsini həm dəyanət alacaq, həm də eyni zamanda bu sahəyə marağı olanlar bu fürsətdən yararlanacaq. Nə vaxtdan səndə məhz montaja bir həvəs yarandı? Təxminən bir il olar artıq ki, məndə montaja həvəs yarandı. İlk dəfə mən kompüterimi alanda, mənim sinif yoldaşım ilk montajını eləmişdi. O həvəskar olaraq eləmişdi, sadəcə slideshow işləmişdi öz kompüterini. Düşündüm ki, bəlkə məndə də belə bir şey alınar. Məhz sinif yoldaşının sayəsində belə bir həvəs yarandı. Sadəcə onda gördüm belə bir şey, düşündüm ki, bəlkə məndə də alınar deyə. Daha sonra montaj proqramları haqqında araşdırma elədim. Amma elə bir nəticə əldə eləmədim, təbii ki. Daha sonra bir sinif yoldaşım var idi mənim, xanım idi. O məndən şəkillərinin slideshow formasında montaj olunmasını istədi. Xətrinə dəymədim əlbəttə ki. İlk təcrübən oldu. İlk təcrübəm oldu, bəli. Onun xətrinə dəymədim. İlk onun üçün araşdırma elədim internetdən. Bəzi proqramlar tapdım. İlk slideshow-mu işlədim onun üçün, hazırladım. Necə alındı? Pis deyil, yəni normal. Yəni ilk təcrübə üçün yaxşıdır. Yəni mənim özüm üçün də çox super görünürdü. Çünki mən ilk işlədiyim iş olduğu üçün mənə super görünürdü. Bunun davamı olaraq nə etdin? Davamı olaraq internetdən araşdırmalar elədim ki, mən daha yaxşı proqram necə əldə edə bilərəm, nələr yarada bilərəm, daha sonra nələrdən faydalana bilərəm. İnternetdən bəzi proqramlar tapdım. Misal üçün ProShow Gold, Sony Vegas, Edius. İmkanım oldu ki, Sony Vegas-ı internetdən yükləyə bildim kompüterimə. İlk təcrübəm də ondan başladı. Əgər mən istəyirəmsə, mən onu öyrənəcəm. Mümkünü yoxdur, çünki bugün bu dövr elə bir dövrdür ki, əgər nə isə öyrənmək istəyirsənsə, mümkündür onu öyrənmək. Çünki informasiya hər yerdə var. İnternetdən istənilən informasiyanı əldə eləmək mümkündür. Bu da mənə imkan verdi ki, artıq mən montaj fəaliyyətimi 30% səviyyəyə gətirib çıxarda bildim. Bugün əlimdə olan proqramlarla bəlkə də
normal bir video işləyə biləcək imkanlarım var, amma normal video işləyə biləcək texnikam yoxdur, kompüterim yoxdur. Yəni o imkanı yarada bilmir. Ona görə də mən biraz geriləyirəm inkişafda. Biz qoymarıq. Elə biz nə üçün varıq? Bizim elə əsas məqsədimiz də ondan ibarətdir ki, həvəsi olanları, bu qədər istəyi olanları, görürsüz necə də öz sevgisini dilə rahat bir şəkildə gətirə bilir. Geriləməyə qoymayaq. Əksinə onları öyrənmək üçün daha da irəli addımlar atılmasına, yəni biz bir vasitəçi olaq. Bax belə, əziz tamaşaçılar, əslində bugünkü iştirakçımız hələ bilmirəm ki, özünü söylədiyi kimi bu 30%-lik təcrübəsini necə yerinə yetirə bilir yoxsa yox, yəni bununla bağlı bir fikir söyləyə bilmərəm, amma özünü yaxşı ifadələyən biridir. Öz fikirlərini, öz istəklərini, öz prinsiplərini ifadələməyə bacaran biridir. Bizim üçün bu 30%-in az, çox və yaxud da hansı keyfiyyətdə olmasının bugün o dərəcədə də vacibliyi yoxdur. Bizim üçün əsas olan odur ki, o montaj işini daha yaxşı bilmək istəyir, daha yaxşı öyrənmək istəyir və elə ona görə də siz bugün Dəyanət Süleymanovun iştirakı ilə və az sonra ona artıq uzun illik təcrübəsini aşılayacaq peşəkar bir montajçının qarşılaşmasını öyrənirəm də izləyəcəksiniz. Əziz tamaşaçılar, biz düşündüyü qərara gəldik ki, elə montajı öyrənmək üçün bugünkü iştirakçımızı Region TV-nin özünə gətirək və öyrənirəm verilişi, məsələ, bax, burada hazırlanır. Məsələ, Region TV-nin özündə təbii ki, montaj olunur. Elə verilişin montajçısı Mirzə Qurban, uzun illik bir təcrübəsi olan bir montajçımız sənə montajın ən incə sirlərini öyrədəcək. Biz 3, 2, 1 deyirik və şirkətə daxil oluruq. Xoş gəlmişsən. Salam Dəyanət, xoş gəlmişsən. Salam, çox sağ olun. Mən öyrənir verilişinin montajçısı Mirzəyəm. Şad oldum. Necədir, şəhər xoşu gəldi, gəzdi, üzələdi. Gözəl, hava, yaxşıdır. Hə, laf yəni, nə qədər də yaxşı olsa Qubadan yaxşı olmaz. Yox. Qubadan gəlmişsən, deyil mi? Bəli. Laf yaxşı. Dəyanət, təcrübə, iş təcrübəm var? Bəzi proqramlar üzərində az da olsa təcrübəm var, bəli. Montajçı olmaq arzumdur, yoxsa? Montajçı olmaq ilk əvvəllər hobbi idi, elə bir ki, sadəcə boş vaxtlarımda eləyə biləcəyim bir iş idi. Amma daha sonra həyat tərzinə çevrilməyə başladı montaj. Artıq özünə cəlb eləməyə başladı ki, yəni, bu mənim işim ola bilər həqiqətən. Bir sən televiziya işi biraz qəliz yox, biraz ağır, çətindir. Yəni, məsuliyyətli deyil, montajlı. Montajda, yəni nə mənada qorxutmaq istəmirəm səni. Bir var evdə özün kamera ilə nəsə çəkib, nəsə bir hansı bir şən xoş günü çəkib montaj eləmək, o başqadır. Amma verilişi sıralayıb, montajını, səsini düzəldib, efirə vermək, o yəni, çox məsuliyyətlidir. Əslində mənim məqsədim də elə odur ki, normalda mən evdə oturub hansısa bir videonu işləyib, istənilən bir formaya sala bilərəm. Olsun, sənə indi uğurları hazırlayacaq. Çox sağ ol. Ay, sağ ol. Töz qavurursan, yaxşıdır. Səsimi çıxadım, onlara deməli də özümüz eləyəm. İndi balaca bir proyekt açıram. Yəni, bizim iş prosesimizə baxacaqsan. Bildiyimə görə sən Sony Vegas dedin, o Sony Vegas-ını işləyirsən. İşləmişəm yəni. İşləmişəm. Amma məsləhət görərdim, elə profesional. Vərdişdən asılıdır. Adam var Edius-la işləyir, adam var Vegas-la işləyir. Mən sənə məsləhət görərdim ki, Adobe Premiere-lə işləyəsən. Yəni, Adobe Premiere çox profesional proqramdır. Bugün hələ mən Dəyanət öyrənirəm növbəti verilişini yazacağım. Hələ istəyirəm bir dildə baxaq ona, sən də hələ nəsə götürəcəksən orada. Yəni, hələ Adobe Premiere-də montaj edəm onu. Həm də ki, Adobe Premiere-lə qısaca da olsa bir tanışlığın olar. Həm də məlumatı toplayarsın. Cavandır, gəncdir ilk öncə. Təsirot, yaxşı təsirot bağışladı. Tez qavrayandır. Çox bilmişdir, onu da sənə deyim. Amma çalışır, yəni istəyir nəsə örgənsin, həyatda qabağa getmək istəyir. Bu,
bu insanın gözündə, sifətində nur var idi. Belə bir şey ki, yəni istəyir, öyrənməyə can atır. Ümumiyyətlə, montajın işi, bilirsən nədən, karkas qurulur, verilişin karkas qurulur. Səsin üzərində işləyir. Əgər səs oxunursa, səs varsa, o səsin üzərində qurursan karkası. Sinxronları tutursansa, əgər aparıcılar varsa, məsələn, tutaq ki, səninlə mən söhbət eləyirik, bizi iki kamera çəkir. Bir, iki, düzdür. Bunları sinxron tutmalıyıq. Bunları sinxron tuturuq səslə, iki mikrofonumuz var, görürsən. Bunları sinxron tutub, səsləri dəqiqləşdirib montajımızı. Yəni, çirkili yerlərini, sərf elədiyimiz yerlərini kesib tuluyuruq. Orijinal, qəşəng, efirə veriləsi yerlərini saxlayırıq. Bu, bir hissəsi olur. Sonra gedir, yığılır qısa bobsley deyirlər ona televiziya aləmində. Keçidlər var, bobsleylər var. Bizim aparıcımız var, gözəl Azər. Onu çəkirik, tanıysan qədər ki. Onu çəkirik, əlavə edirik, salamlaşır, verilişə giriş verir. Qısa bobsley gedir. Sonra keçidlə keçirik verilişin. Tutaq ki, bizi çəkirlər. Açansın, yəqin bizi çəkəcəklər də verilişin. Çəkirlər, o veriliş başlayır. Sinxron tutulur. Bir verilişə başlayır. Arada üstündə sonra o belə bir şey var. Televiziya aləmində onun operatorlarımız yaxşı bilir. Orada stafka deyirlər ona. Azərbaycanca o kadrın üstünü vurmaq üçün çəkilən kadr, əlavə kadrlardır. Onlarla da bütün o qrəz çirkili kadrların üstü bağlanır. Bu deməli gördüyün bu Adobe Premiere-dir. Növbəti efirə gedəcək verilişimizdir. Hansını ki, biz bu ünsəyinlə başlayacaq yığmağa. Sənə sıfırdan hər şeyi anladım ki, yəni bu işin yarımçılıq pütöy olduğunu biləsən. Yəni, bilsən nə mənada, ola bilər, gəliz danışıram biraz. Material çəkiləndən sonra, operator montajçıya kartları təhvil verəndən sonra kartlar dərhal köçürülür kompüterin yaddaşına. Yaddaşda kompüterin bir kamera, iki kamera. Onları ayırırsan, bayaq sənə dediyimə qədər. Bax, o bizdə, məsələn, 14-cü veriliş. Bax, görürsən, bir kamera, bir kamera, iki. Bu dartılır bura, gördün? Bu da kamera ikidir. Bu, ikinci kamera görüntüləridir. Deməli, bax, görürsən, burada gördüyün kimi qonaqdır, aparıcı ilə söhbət edir. Həmin materialda ikinci kamerada da var. Bu, əvvəlcə götürülür bu yana, qırağa çəkib qoyursan da bunu. Sonra ikinci kameranı götürüb qoyursan. Gördüyün kimi burada bir neçə dənə ses xətti var. Yəni bu sənin yaxındakı tutaq ki mikrofondur, biri də mənim yaxındakı mikrofondur. O birisilər bizə lazım olmadığından biz onları silirik. Və buradan çalışırıq sinxron tutaq. Bax, burada əsas səs Vüqardır. Vüqar, xoş gəlmişsən. Yəni, o verilişdə qonaq Vüqar idi, bu verilişdə qonaq dəyan etdi. İkinci kameraya qayıdanda, ikinci kamerada da çalışacaq o sesi tutaq ki, Vüqar, xoş gəlmişsən. Yəni, sinxronu Vüqar sözündən baş tutur ola. Bax, görürsən, dəyan etdi. Burada da bu sözü tuturuq. Burada da var bu. Görürsən. İndi burada, yəni mən indi sənə göstərirəm sinxron tutmağı. Səsdə sinxron tutursan ki, material çəkiliş 20 dəqiqədə ola bilər, 1 saatdə ola bilər. Yəni sonra rahat işləmək üçün gəlir əvvəlcə sinxron tutur. Səslər sinxronlaşdırılmalıdır, bəli. Vüqar, xoş gəlmişsən. Vüqar. Görürsən, bu sinxron tutuldu. İndi bunun ardı yığılır, bunun ardı yəni yapışdırılır bu birisi belə deyək də sloya. Yəni ilk sinxronlaşdırma başda lazım olur, ən problemli hissəsi. Geri qalan hissəsi yəni özü artıq ip kimi düzülmüş bir vəziyyətdə olur. Ay, sağ ol. Tez qovurursun, yaxşı. Deməli, dayan et, sinxron, səslə sinxron tutmağı göstərdim, yəni bildim. Kadrı kesib, doğramaq, nəyəsə, hər əsə
copy paste eləmək, yəni oradan kesib bu yana çalamaq, o dərəcədə necədir anlayışın var, təcrübəm var, eləmişsən haçansa. Başqa proqramlarda eləmişəm bəli. Başqa proqramlarda eləmişsən. Əla. İndi məsələm sənə nəsə xahiş eləsəm, yola bilərsən. Bu proqramda bilmədiyim üçün yəni, təsəvvürüm belə yoxdur bu proqramda. Onu başa düşdüm. Premierlə bir iki dəfə edir asılaşırsan. Deyənədir, bu proqram, Adobe Premiere, Sony Vegas və yaxud da Adios, minlərlə belə xırda proqramlar da var, Adios kimi, onlardan heç nə seçilmir, fərqlənmir. Yalnız interfeyslə asılıdır. Yəni, monitorun burada göstərməsi, bu cürbəcür burada effektlərin olmasıdır, bu sekvensiyanın, yəni sekvensiya iş stolu deməkdir, yəni onun yaradılmasıdır, yaddaşa verməkdir, materialı export, import eləməkdir, onlarla seçilir, fərqlənir. İlk öncə proyekti başlamamışdan əvvəl bilməlisən ki, bu nə ilə çəkilib, yəni nə formatda çəkilib. Adi SD format var, HD format var. Son vaxtlar müasirləşir, hamısı HD-yə keçir. HD format, yəni proyekt, nəyə görə deyirəm bunu? Proyekt açılanda, proyektli sifti açanda sən burada seçimlər var. Yəni bax, Premiere açıldı, fail, məsələn, girirsən. İndi ingilis dilində olduğundan mən sənə ingilis dilində adlarını deyəcəm. Burada sekvensiya var, bu project var. Yəni project bu proyektdir. Hazır proyektin içində bizdə məsələn bax tutaq ki, hazır proyekt var. Mən təzə pəncərə açmaq istəyirəm burada. Mən onu fayldan girib new, yəni təzə, yeni sekvensiya, yəni timeline, yəni iş mənim yeni iş yerim belə deyək adlandıraq bunu. Sekvensiya verib və bu sənə burada bir pəncərə açılacaq. Səndən soruşur ki, sən nə formatda işləmək istəyirsən? Yəni, Premierin bu gözəl cəhətlərindən biridir. Deməli, bax, burada seçirsən, əgər sən HD XZCAM var, yəni XZCAM uca hazır proqramlaşdırılmış kodikdir, hansı ilə ki, çəkilən materialı dərhal görür. Yəni, rahat işdə deyil. XZCAM 25 qadr, yəni bunlara gəldiyidə isə 1080p, yəni HD formatının axırıncı, sonuncu görüntüsü 1920-nin 1080-dadır. Ona görə də 1080p 25 kadr high quality seçirsən, yüksək keyfiyyət deməkdir. Onu götürürsən, burada bu gördüyün kimi sequence name var. Yəni, işlədiyin proyektin açdığın pəncərənin adını verməlisən. Cürbəcür adlar verə bilərsən, özvə uyğun proyekti və rahat ad verə bilərsən. Məsələn, indi mən buna təzə adı verirəm və OK düyməsi basıb. Gördüyün kimi, burada bizdə təzə səhnə açıldı. Yaxşı olardı ki, özün oturub nəsə eləyəsən. Yaxşı olardı. Bir var, mən sənə şifayı göstərirəm, başa salıram, sən baxırsan. Bir də var ki, sən özün oturasan, nəsə iş görəsən, yəni mən sənin yanındayım da. Nəsə iş görəsən, bir də onu sənə deyim ki, bu proqramın gözəl üstünlüklərindən biri var ki, burada afterback var, yəni videonu, video timeline işlədiyi qaytara bilirsən, hansısa tarixlə, sahada ilə qaytara bilirsən və bu pəncərədə, bax görürsən, general bu ümumiyyətlə neçə kadrla işləyir, bax burada var. 25, bayaq sənə başa saldığım kimi 1 saniyədə 25 kadr var. Onu göstərsən, bunu artıra da bilərsən. O şeydən asıl olmayaraq. Yəni, normalı 20. 20 standart 25-dir, normal yox. Burada sonra autosave var. Autosave bilirsən nədir? Avtomatik yaddaşa vermək. O bilirsən nədir? Onu qoyursan 10 dəqiqədən bir, 15 dəqiqədən bir. Sən əlvi monitora vurmasın da, bayaq gördüyün kimi yaddaşa verir. Yəni, sən ola bilər işləyəsən, yadından çıxsın, Ctrl-S eləməyəsən, onu Azər bizdə xoş deyir, montajda tez-tez eləyir. Sən o özü, Azər eləməyəndə o özü eləyir, onun yerinə. Dəyənət, artıq öz yerini tutmuşsan, işə başlamağa hazırsan. Bəyax göstərdiyim kimi, təzə pəncərəsi açmışdın, bir dənə ona bax, ayıs ol.
əla. İndi qayıdırıq öz proba dəyanət adı vermişdik. Yenə də köhnə bayaq danışdığımı qayıtmaq istəyirəm. Diqqətim məndə olsun, xahiş edirəm. Sən bayaq dedin Ctrl N ilə, yəni Ctrl New eləyəndə nəsə operasiya keçirmək olar. Ümumiyyətlə tək Premiere-də yox, ümumiyyətlə kompüter aləmində, yəni kompüterə daxil olanda orada hotkey deyirlər belə. Yəni горячий клавиш rusca deyir. Qısa yolla da, yəni Ctrl-lə əvəz edir. Ctrl New var, Ctrl N, Ctrl S bu Ctrl Save deməkdir, yaddaşa verməyə. Ctrl O var, yəni Ctrl Open bu açmaqdır. Yəni bunları yəqin ki sən bilirsən. Bir məsələn də bu saat indiki bizim vaxta yəni bilməmək eyibdir, mən belə sayıram. Çünki YouTube deyilən bir sayt var. Orada qısaca istədiyin məlumatı, hələ mən özüm də günün bugününə kimi nəsə özümə qaranlıq qalanda o saytdan istifadə edib orada video dərsləri var. Hansına ki baxırsan və Google-da, yəni Google belə bir saytdır. İstədiyin mövzu haqqında search edirsən, yəni axtarışa verirsən. Orada çıxardır, hotkey istəsən qeyd eləyərsən özün üçün, ya mənə sorum əlaqə saxlayır, mən səni bunların hamısını telefondan izah eləyərəm. Orada yazılı variantı da var. Yəni bu kontrolla bağlı, kontrol N, kontrol S, kontrol O, alt kontrol. Yəni bunların ardı kəsilmir də, çoxdur, həddindən artıq çoxdur. Yəni bunları yadda saxlamaqdan başqa, yəni gəri yanında bir kağızın və yaxud da bir bloknotun olsun ki, dəftərçən. Orada qeyd eləyəsən ki, həmişə yadında qalır. Yəni tez-tez istifadə elədiyin operasiyaları, bunlara xırda operasiya deyirlər də, onlar yadda qalır. İndi qayıdaq öz proyektimizə. Dəyənək, burada bir istənilən sloyumu seç. Deyək ki, elə Slayer deyirlər də ingilisində. Yox, birini seçsən kifayət. Onu kopyala, yəni Ctrl-C, Ctrl-C, yox, Ctrl-S, yox, Ctrl-C. Hə, keçirsən təzə pəncəriyə. Ctrl-V. Ctrl-V, buyur elə. Aha, gördüyün kimi müsbətlə böyüdə bilirsən, mənfi ilə timeline-ı balacalaşdıra bilirsən. Burada mausun üstündə scroll deyilən bir düymə vardır, bax bu. Bu scrollla, bax gördüyün kimi bunların arasını açırsan ki, görə biləsən. Yəni altla seçib, silə bilirsən və istədiyin kimi tərpədib sağa sola hərəkət elətdirə bilirsən o layeri. Yəni iş video görüntünü. Hər dəfə nəsə bir operasiya yerinə yetirəndə çalış sənin bu layerin, yəni bu video rolikunda belə deyək, seçilmiş olsun. Yəni bir var seçilməyib, üstünə vurursan, seçdin, görürsən. Məsələn, bax, tutaq ki, W-nu basırsan, məndə W düyməsində kəsməkdir. Hotkey-i hələ özümə uyğun, rahat olduğuna görə W düyməsində qoymuşam. Vuranda kəsilir, dəyər, görürsən, aralandı. Ctrl-Z dala qaytarır, bir attım, belə. Ctrl-X yerli dibli kəsir. Ctrl-C kopyalayır. Ctrl-V, yəni bir var Ctrl-V eləyirsən, elə belə. Kopyaladığı V timeline-a qoyursan. Bir də var ki, mən kopyalayıram bunu, düzdür. Bunların ikisinin arasına qoymaq istəyirəm. Məsələn, bu birinci görüntü ilə ikinci görüntünün arasına qoymaq istəyirəm, həmin o kopyaladığımı. Mən nə edirəm? Ctrl-Shift V eləyib bunu ikisinin arasına qoyuram. Deməli, dayanət, sənə bu şeyləri başa saldım, yəni kəsməkdir, əlavə eləməkdir, kopyalayıb daxil eləməkdir, bunları bildiyin artıq. İndi istəyirəm ki, biz sənlə bu növbəti efirə gedən verilişi yığaq. Düzdür, indi nə rejissor var yanımızda, nə Azər var, yəni verilişin layihə rəhbəri, redaktoru. Düzdür, yanımızdadırlar, kameranın arxasından bizə baxırlar. Amma biz olarsız bu verilişi yığmaq istəyirik. Ay, sağ ol. Töz qovunusunu yoxdur.
resmi çalma var deməli də özümüzə. Deməli Dayanət, səninlə növbəti efirə gedəcək verilişi tamamladıq. Yəni bir yerdə işlədik, bunu bitirdik. Yəqin ki aydın oldu da sənə. Bəli, az da olsa premier haqqında təcrübəm oldu, təsəvvürüm daha doğrusu yarandı, təsəvvür yarandı məndə ki, yəni artıq nələr eləyə bilərəm. Sizə də təşəkkür edirəm köməyiniz üçün ki, yəni bu proqramda az da olsa mənim təsəvvür imkanlarımı inkişaf elətdiniz. Borcumuzdur. Bir də ki, sənə deyim, açan Bakıya yolun düşsə, nəyəsə gəlsən, gezməyə, nəsə toya, filana, İşte mən buradayım. Yəni bizim yerimizi tanıyırsan artıq. Gəlib nəsə də sualların varsa verə bilərsən. Telefonumu da verəcəm sənə. Götürmə qabiliyyəti yaxşıdır. Düzdür. Hardasa proqram təzə proqramla bu proqramla təzə tanış olduğuna görə götürmə problemi biraz qəliz oldu. Onun üçün birinci dəfə ilk dəfə rastlaşırdım proqramla. Amma mənə elə gəlir ki bir iki ay işləsə, bir iki ay işləsə rahat işləyə bilər. Hər bir layihədə işləyə bilər.